Salam, hər biriniz yeni bir vlogda xoş gördüm. Bu günləri belə bacımın ev turunu çəkəcəkdim, amma maalesef çəkə bilmədim. Çox baş qarışıq idi, sadəcə salonunu çəkdim. Siz bu videoyu izləyərkən çox güman ki biz Naxçıvanda olacağıq. Amma yenə də səsini qayd edib istəyirəm ki düzəldim videoyu. Diğer vlogun altına kızlar çoxunuz yazıbsınız ki, bəs tamojunu bağlandı, yollar bağlandı, necə edəcəksiniz? Bəli, yollar bağlanıb, ayın 8-nə qədər Azərbaycan vətəndaşları öz ölkəsinə, Türk vətəndaşları isə öz ölkələrinə gedə bilər. Ona görə də yəni qorxusu yox idi. Biz də ilk öyrəndiyimdə çox qorxdum, dedim birdən qalarıq burada. Sonradan onu öyrənincə, yəni biraz rahatladım. Diğer vlogun altına çox bacılar sağ olsunlar yazıblar, bəs tamojunu bağlandı, siz necə edəcəksiniz? Onlara da belə burada məlumat olsun dedim. Belə bu arada bacımın salonunu çəkirəm qızlar. Rəbbim xeyir işlər görməyi nəsib eləsin. Evi olmayan hər kəsə də ev nəsib eləsin inşallah. Çox danışmayacağım kızlar, səs küy çoxdur. Yəni dediğim gibi balkonda səs yazabilirim ancaq ona görə də səs küy çox olur. Elə sizə xoş izləməlisiniz, izləyin. Lazım olduqca inşallah məlumat verəcəm sizlər üçün də. Bir də unutmadan, bəzi bacılar demişdi, bəs bacının ailəsini, uşaqlarını da çəkərsiniz. Bacımın ailəsini çəkmədim, amma bunun sonlarına doğru, yəni salon turundan sonra Allah izin verirsə, belə göstereceğim orada. Bacımın yoldaşı bizə saç pişirir, onu da çəkmişəm, onun haqqında da məlumat verəcəm belə biraz sizlərə. Bu biraz belə qarışıq blog olacaq, inşallah xoş izləmələr hər birinizə qızlar.
Artıq axşam düşüb, belə bacımın yoldaşının sadı çox məşhurdur, saz yeməyi. Dedi ki, bəs bugün yeməyimi mən edəcəm, siz hazırlayın, biz hər şeyini hazırladıq, işdən gəlib, sağ olsun, o bizim üçün saz hazırlayır. Həqiqətən də əli çox ləzzətli idi, yəni saz da çox gözəl alınmışdı, əllərinə sağlıq. Belə, onu çəkirəm sizlərə, qızlar, siz izləyin, sizlərə xoş izləmələr. Ve yemeğimiz hazırdır kızlar. Saz yemeğimiz çok lezzetli oldu. Bu da saz yemeğimizi hazırlayan ustamızdır. Böyle onu da seçtim. Yani bacımın yoldaşıdır. Böyle biz yemeğimizi yedik. Çok lezzetliydi. Sağ olsun. Allah min əvəzini yetirsin. Sonra getdik. Böyle mağazada biraz işimiz var idi. Mağazanı gəldi. Ondan sonra gratisə getdik. Böyle onlardan da kısa çəkilişlər edə bildim sizler için. Gratisdən də mor şampuan alacaqdıq kızlar. Belə onları aldım. Çünki bizdə saçlarımızda biraz belə sarılıq var. Mən də bacımda da özüm üçün alırdım. Mən də özüm üçün aldım. Mor şampuan bildiyiniz kimi, yəni Azərbaycanda yox idi. Mən belə çox araşdırmışdım. Vardı, o da internetlə sifariş edə bilirdin ancaq. Dedim, elə hazır bura gəlmişkən özümə də alım. Gratisə də ona görə uğradıq. Belə biraz da makyaj malzeməsi falan aldıq. Sonra isə sağ olsun bacımın yoldaşı uşaqları yenə belə oyun bir yeri var idi, oyun parkı ora gətirdi ki, əylənsinlər. Uşaqlar özləri üçün əyləndi, biz də bacımla oturduq, belə çay istedik, belə qəşəng əyləncəli yer idi. Uşaqlar üçün maraqlı gün keçdi. Bacımın oğlu ilə oğlum burada bilmirəm PlayStation mıdır, nədir, çox başım çıxmır bunlardan, ondan oynayırlar. Belə qızlar. Bizler için de belə maraqlı bir gün keçdi. Sonra geldik biz de burada belə basketbol yarışı var idi. Onu oynadıq. Zəhra ilə bacımın yoldaşı bir idi. Bacımla da mən bir idik. Təbii ki onlar uddular bizi. Biz 99 ancaq ola bilirik. Onlar isə 200 neçə idi. Heç bilmirəm. Sonra doğru saya bilmədim artıq. Tez-tez atırdılar.
Yeni bir gündən hər birinizi təşəkkür salamlayıram. Qızlar bazar günüdür. Biz evdən çıxırıq, gedirik pikniyə. Belə bacımın yoldaşı bizi pikniyə aparır. Yəni sabahları artıq qayıdacağıq. Qayıtmadan öncə də dedi, aparım sizi pikniyə də. Qəşək gününüz keçsin. Sağ olsun, əlindən gəldiyincə bizləri bu iyidirin hər tərəfini gəzdirdi. Allah ondan razı olsun. Çox gözəl, çox maraqlı günlər oldu bizim üçün. İndi isə belə səhər qalxmışıq. İlk öncə gedirik kahvaltı yapaq piknikdə, sonra mangalımızı edəcəyik. Belə gəldik, alma bağları var. Çox gözəl yer idi, orada pikniğimizi elədik. Belə qızlar, sizlər üçün çəkirəm. Hər birinizə xoş izləmələr. İnşallah sizlər üçün də maraqlı olmuşdur. Biz belə yeməyimizi də hazırladıq, pikniğimizi elədik və getdik evə. Burada da sizlərlə sağollaşıram. Sağ olun, izlədiyiniz üçün minnətdaram. Artıq gömrüyü də keçdik, Azərbaycan tərəfinə gedirik. Ata ocağımla yeni vloglarla görüşmək üzrə, sağ olun.